Salam hörmətli izləyicilər, bugün sizlərə Xırdavanın ən gözəl yerlərindən birində Kapital Bankın arxasında geniş həyatı olan tam mülkiyyət 2 mərtəbəli 4 otaqlı evimiz satışa çıxıb. Evimizi çəkib sizlərə təqdim edirəm. Gördüyünüz kimi hal-hazırda 2-ci mərtəbədəyik. Mərtəbələr arası monolit betondur və 2-ci mərtəbədə çox geniş holumuz var və sizlərə yataq otağını təqdim edərək başlayacağım. Keçid alırıq birinci yataq otağına. Yataq otağımız İsitmə sistemimiz kombidir. Bütün pəncərələr dəmir barmaqlıqlarla bağlıdır. Zəhmət olmasa keçəcək yataqlarla sizi tanış etdikdən sonra düşək birinci mərtəbəyə. Gördüyünüz kimi ikinci yataq otağımız. Təkrar edirəm, sənədimiz tam mülkiyyətdir. Qoşaqdaşla tikilib 2 mərtəbəlidir. Üçüncü yataq otağını təqdim etdikdən sonra düşək birinci mərtəbəyə. Evimiz təmirli, çox zövqlə təmin olunub. Doğrudan da dostlar, qardaşlar qismət olacaq bir evdir. Sanitar boşlarını. Evimizdə 2 sanitar, yəni birinci mərtəbədə və ikinci mərtəbədə, hər iki mərtəbədə də sanitar qovşağımız var. Və bütün əşyalarla təsis olunub. İzləyicilərimizə sanitar qovşağını da təqdim etdikdən sonra düşürük. Birinci mərtəbəni sizlərə təqdim edib, sonra həyəti də sizlərə təqdim edəcək. Ev sahibi evi təmin edərkən dediyim kimi heç bir məsrəfdən qaçınmayıb. Görürsünüz, pilləkənlər həqiqətən də bahalı materiallardan istifadə olunaraq təmin olunub. Düşürük birinci mərtəbəyə. Təkrar edirəm, mərtəbələr arası monolit betondur. Birinci mərtəbədə isə yenə də bizi kifayət qədər geniş olan holumuz qarşılayır və birinci mərtəbədə olan qonaq otağımıza daxil olunur. Qonaq otağımızda gördüyünüz kimi yenə də 2 böyük radiatorumuz var. Pəncərələrimiz arası dəmir barmaqlıqlarla bağlıdır. Qonaq otağımızı təqdim etdik. Keçid alırıq. Mətbəx hissəsini də sizlərə təqdim edim. Buyurun, zəhmət olmasa izləyicilərimizə mətbəx hissəni təqdim edək. Mətbəximiz də kifayət qədər, yəni belə boru dildə desəm, otaqdan belə böyük olan mətbəximiz var. Mətbəx hissəsindən sonra birinci mərtəbədəki sanitar qovşağı sizlərə təqdim edim. Buyurun, zəhmət olmasa isitmə sistemimiz kombidir və kombidə birinci mərtəbədə quraşdırılıb. Yenə də kiminsə əlavə sualı olarsa, səhifəmiz nömrəmiz